inatlılık, alında bir yazılır. Sözü de inatlılık, alında bir yazılır. Ben bileni büyük Allah, önce ondan razı olur. Ben bileni büyük Allah, olardan da razı olur. Yarısı gidip şehit olur, yarısı gidip kazi olur. Yazısa salamat ben artık olur. Yarısa salamat ben, çok şükür. Bunlar karmışır meyne, bunlar bucu yaman gülür. Rahmana kişi derdi gəmin, dostlarıyla bucum bölür. Ermeniler deyir, güllə atılır, yenə də durub gəlir. Döyüşdə diplomatlılar, bu sözü təyinatlılar. Döyüşdə diplomatlılar, bu sözü təyinatlılar. Karabağa girmək üçün çıxış kəlməsi yazdılar. Bizlərə də gəlmək üçün tanış kəlməsi yazdılar. Hansı şəhəri aldılar, tanış kəlməsi yazdılar. Qışanın açını boşaltdılar, xüsusi təyin atdılar. Qışanın açını boşaltdılar, xüsusi təyin atdılar. Bizlər inan bıraqdılar, xüsusi təyin atdılar. Dedim o adamda göz nesline oturuldu. Dedim ulusun bu dağında göz nesline oturuldu. Anla o bak mehriban kanımı davaya takırıldı. Onu zengin kız attılar, kusurlu zengin attılar. Onu zengin kız attılar, kusurlu zengin attılar. İnsanı Allah korusun, gör sonra hardan koruyun. Birbirimizi kardan koruyun, birbirimizi kardan koruyun. Rasim pilotum, həmişə yuxardan qoruyur. Onları Rasim pilotum, həmişə yuxardan qoruyur. Ona görə də rahatdılar, sosi qaynatdılar. Ona görə də rahatdılar, sosi qaynatdılar. Ay maşallah, bir-birinin arxasıdır, dayağıdır. Ay maşallah, bir-birinin arxasıdır, dayağıdır. Babayev Orxan deyərəm, qoçarların qoçağıdır. Şəhid olub məqamı var, ağam sənin qonağıdır. Şəhid olub məqamı var, ağam sənin qonağıdır. Gedib cənnətə yaxdılar, sözü də gidər. Gedib cənnətə yaxdılar, sözü də gidər. Sosu təyin attılar, qaçmıyıldı meydanlar. İnanmırsan yergə soruş, sən döyüşən oğlanlar. İnanmırsan yergə soruş, hər döyüşən oğlanlar. Lənkaradan, Lərikdən, Biləsvardan və Səlyandan. Aslara zəllab attılar, sosu təyin attılar.